Ano mu video? Mən status yazanda həmin dəqiqə çağırmağı bilirsiniz, biz aslında baxamıyorsunuz bir dəşəyə. Gel gedək baxaq da bir yerdə göstər mənə ki orada kimi döyüblər. Argumental aç var. Gel gedək göstər. Gel gedək yuxarı göstər. Sənə dedim axı nömrəmi də verdim ki, nəyi var. Mən sizdən xahiş edirəm, gəlin gedək yuxarı, kimin şikayəti varsa bir yerdə araşdırın. Buyurun baxın, buyurun baxın. Buyurun. Buyurun baxın. Dedim axı mənim nömrəmi də verdim sənə. Atmışam, atmışam. İndi döyülən videonu deyirsiz göstərim, baxın. 215-ə qoy. Hə, yox bu qısa video. Hansı dairədir? Lan çay 76-cı. Aha bax bax. 76-cı 76. Bax görürsünüz, baxın. Kifayət qədər qanun pozuntuları var və mərkəzdə. Kimsə istifadə olunub.